Pakistan Ali Məhkəməsinin Amerika Birləşmiş Ştatlarının Pensilvaniya ştatında yaşayan Fethullah Gülənin lideri olduğu FETÖ qruplaşmasının terror təşkilatı kimi tanınmasına münasibət bildirən Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan yaxın günlərdə Azərbaycanın da oxşar qərar verə biləcəyini deyib. Və yenə bu arada Azərbaycanda bazı olumlu gelişmələr var. Onların da bu gelişmələrlə birlikdə müjdələrini bu akşam, yarın sizlere verebiliriz. Xatırladaq ki, Pakistan Ali Məhkəməsi FETÖ-nü terrorçu təşkilat kimi tanıyıb. Bundan başqa, Ali Məhkəmə FETÖ-nün terrorçu təşkilat elan edilməsi üçün Daxili İşlər Nazirliyinə təlimat verib. Məhkəmə, Pakistandakı FETÖ məktəblərinin Ankara adından Türkiyə xaricində maarifləndirici proqramlar reallaşdıran Maarif Fonduna verilməsi barədə də hökm çıxarıb. Qeyd edək ki, Türkiyə 2016-cı ilin iyul ayında dövlət çevrilişinə cəhddə Amerika Birləşmiş Ştatlarının Pensilvaniya ştatında yaşayan Fethullah Gülənin və onunla əlaqəli olan FETÖ təşkilatını ittiham edir.